Salam Kazım, hər vaxtınız xeyir olsun. Bəli, qış fəslinin elə demək olar ki, gəlişi ilə əlaqədar ənənəvi təşkil edilən yeni il yarmarkalar da fəaliyyətə başlayıb. Dekabr ayının 20-sindən etibarən 3 fərqli nöqtədə yeni il yarmarkalar təşkil olunub. Biz hazırda Gənclik metro stansiyasının yaxınlığında olan məkandayıq. Həftə içi olmasına baxmayaraq, belə deyək, iş günü olmasına baxmayaraq göstərmək istəyirəm ki, vətəndaşların yəni marağı da var. Daha çox bilirsiniz ki, həftə sonuna doğru vətəndaşların daha sıx buraya belə deyək gəlişi müşahidə edilir. Həftə içi olmasına baxmayaraq az da olsa vətəndaşların marağı var. Bilirsiniz ki, yarmarkalarda qiymətlər də fərqlidir. Bu cür giriş hissədə bu cür monitor var və həmin monitorda qiymətlər öz əksini tapıb. Bilirsiniz ki, fermerlərin birbaşa özləri tərəfindən satış həyata keçirildiyi üçün buradakı qiymətlər bazar qiymətlərindən olduqca fərqlənir. Bəs ümumiyyətlə pandemiya dövründə yeni il yarmarkası necə təşkil edəcək? Bu barədə daha ətraflı məlumatı Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin nümayəndəsi Qalib Bəhramovdan öyrənəcək. Qalib bəy, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir. Qeyd etmək istərdim ki, Kənd Təsərrüfatı Nazirliyi tərəfindən həyata keçirilən kənddən şəhərə yeni il yarmarkaları artıq ikinci gündür ki, fəaliyyət göstərir. Yarmarkalar Bakı və Abşeron ərazisində 3 fərqli ünvanda təşkil olunub. Mən ünvanları xatırlatmaq istərdim. Bakı şəhərində Nərimanov rayonu Fətəlxan Xoyski küçəsi 5 ünvanında, yəni Gənclik metro stansiyasının yaxınlığında keçirilir. Eyni zamanda Binəqədi rayonunda Süleyman Sani Axundov küçəsi 5B və Abşeron rayonu Xırdalan şəhəri Heydər Əliyev prospekti 41A ünvanında da kənddən şəhərə yeni il yarmarkaları vətəndaşların xidmətindədir. Bu ilki yarmarkalarda 100-ə yaxın fermer iştirak edir. Onlar 40-a yaxın regionu təmsil edirlər. Yarmarkalarda ağartı məhsullarından tutmuş mövsümi meyvə tərəvəzlərə qədər müxtəlif çeşiddə kənd təsərrüfatı və qida məhsullarının satışı həyata keçirilir. Həmçinin yarmarkalarda Qida Təhlükəsizliyi Agentliyi tərəfindən səyyar laboratoriyalar da fəaliyyət göstərir ki, bu laboratoriyalarda vətəndaşlar hər hansısa bir məhsuldan şübhə etdikləri zaman onların keyfiyyət göstəriciləri ilə tanış ola bilərlər. Və qeyd etmək istərdim ki, yarmarka karantin qaydalarına tamamilə uyğun şəkildə təşkil olunur. Belə ki, burada həm vətəndaşların, həm də fermerlərin mütəmadi olaraq temperaturları ölçülür. Onlar lazımi tibbi ləvazimatlarla təmin olunurlar. Kənddən şəhərə yeni il yarmarkaları tamamilə ödənişsizdir. Belə ki, fermerlər burada iştirak etmək üçün heç bir ödəniş etməyiblər. Onlar üçün burada hər cür şərait yaradılıb. Belə ki, ödənişsiz şəkildə piştaxta ilə, tərəzi ilə, önlüklə və digər lazımi ləvazimatlarla təmin olunublar. Burada bir vasitəçinin olmadığına görə, yəni satıcı birbaşa fermerlərin özləri olduğu üçün qiymətlər də digər iri supermarketlərdən və həmçinin digər bazarlarla müqayisədə daha münasib təklif olunur. Çox sağ olun, təşəkkür edirik. Bəli, Kazım, yarmarkalar dekabr ayının 30-una dək hər 3 nöqtədə fəaliyyətini davam etdirəcəklər. Hələlik bizim çatdırmaq istədiyimiz informasiyalar bunlardan ibarət idi. Söz yenidən sizdədir. Çox sağ olun, ətraflı məlumat üçün.